Biz hazırda paytaxtın Sabunçu rayonundayıq. Belə ki, bugün axşam saatlarında, sentyabrın 4-ü axşam saat 21 radələrində paytaxtın Sabunçu rayonunda silahlı insident baş verib. Polisə silahlı müqavimət göstərən şəxs zərərsizləşdirilib. Biz hazırda bir daha deyirəm hadisə yerindəyik və çalışacağıq hadisənin detalları barədə sizə ətraflı məlumat verək. Operatorum Elşaddan xahiş edəcəm ərazini göstərsin və mən də məlumatları sizə çatdırım. Bəli, bir daha qeyd edirəm, bugün sentyabrın 4-ü axşam saat 21 radələrində paytaxtın Sabunçu rayonunda silahlı insident baş verib. Narkopiritonda bu hadisə qeydə alınıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, sentyabrın 4-ündə saat 21 radələrində paytaxtın Sabunçu rayonunda polis əməkdaşları tərəfindən evlərin birində narkotik vasitələrin qanunsuz dövrəsi ilə əlaqəli daxil olan məlumat üzrə əməliyyat keçirilib. Əməliyyat tədbirində polis əməkdaşlarına silahlı müqavimət göstərən şəxs xidməti tabe silahı tətbiq olunmaqla zərərsizləşdirilib. Müəyyən edilib ki, narkopiriton təşkil edən şübhəli şəxs əvvəllər Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə dəfələrlə məhkum olunmuş Məmmədov Akif Zakiroğludur. Hadisə yerindən 2 kilogram müxtəlif növlü narkotik vasitələr və Makarov markalı tapanca aşkar olunaraq götürülüb. Fakt üzrə araşdırmalar davam etdirilir. Bir daha qeyd edirəm, polis əməkdaşları tərəfindən peşəkarlıqla əməliyyat həyata keçirilib və həmin şəxs zərərsizləşdirilib, silahlı şəxs. Hadisə sentyabrın 4-ündə axşam saat 21 radələrində paytaxtın Sabunçu rayonunda baş verib, bu mənzildə qeydə alınıb hadisə. Bəli, burada az öncə əməliyyat qrupu var idi, polis əməkdaşları var idi. Və biz Bakı TV olaraq hər zaman hadisə baş verəndən az sonra əraziyə gəldik və çalışırıq. Hadisəni ilk olaraq biz sizə çatdıraq, detalları sizə çatdıraq.